Ürəyi açıb, qoy bunu ürəyin içinə. Burada onunla yaşayır da o bundan adam yaşayır. Bundan yaşayan adam çox uzağa gedə bilməz. Düşüncəyə vaxt qoymur bu. Fikirləşməyə vaxt qoymur ki, bir nəysə, hə, filan kəs gedir toyə şəklini çəkir, qoyur bura. Facebookda buna, nə ilə baxsan o? Nə var? O filan kəsi də... Heç bir sosial şəbəkədən istifadə eləmişsiniz? Heç birini. Heç birini nə istəmaşasın? Mənim sosial şəbəkədən istifadə eləyən xanımımdır, nə barədə? Mənim sorğumla. Deyirəm, aç bax gör, orada nə var? O, mən deməmiş, ora girmir. Mən bu açkını taxanda biraz da bəlkə yaşıma uyğun biraz da bitdi görünəcəyəm də tutalım ki də. Simbol köynənə biraz saç istəsi olur. Amma mən bu ədəbazlığı niyə eləyim ki, qoy elə şahit mənim elə öz gözümlə danışsın da. Bu gözlə danışmasın, bu gözlə danışsın. Gözə təmas, əz tamaşaçılar. Düz deyirəm, dostlar. Bu gözlə... Bax, o mənə də deyirəm ki, orada başqaları da var. Kolleksiyadır orada. Yox, kolleksiya deyil, var da, başqa eynəklər də var. Söhbət eynəkdən düşdü, ona görə mən dedim ki, yəni... Bizdə fərqli eynəkdir bu, biraz. Hər halda fərqli olar da, dünyanın başqa yerindən gəlir. Hər halda. Yəni, bax, bu qədər. Mən deməyim odur ki, mən deməklə, mən bu dünyanın işini düzəldə bilmərəm. Mən deməyim odur ki, mən belə adamım. Mən demirəm ki, mənim kimi olunla, mən sizin kimi ola bilməyəcəm, siz də mənim kimi olun. Mən belə adamam, mən belə qanunumla yaşayıram. Ədəbazlıq... Yəni, xoşu gələn yoldaşlıq eləsin sizlə. Yox, mənə yoldaşlıq eləmək çətindir, amma yoldaşlıq eləyənlər var və ləzzət də alırlar. Mən də onlardan ləzzət alıram. Mənə dünyanın hər yerindən bir-iki nəfər dostlarım var. Onlarla mən fikirlərimi də bölüşürəm. Rahatlıq da tapıram, onlar da, mən də... Bayaq dedinizə, fikirlər haçalananda yoldaşlıq eləmək olmur. Amma fikirlər bir yerdə olanda belə, uyğun gələndə, adamla oturanda da rahat nəfəs ala bilirsən, rahat söhbətləşə bilirsən. Müğənni özünü tərifləməməlidir, müğənni tərifləməlidir. Hər sahədə maşiniklər var. Mən rus dilində deyirəm bunu, efirədə verin. Bizim də sahədə maşiniklər çoxdur. O, bir atalar sözü var, deyir, üstü bəzək, altı təzək. Nə klipin çoxluğu ilə, nə baxalı giyinməklə, nə evinə, nə maşınla, nə başqa-başqa varlı adamların toyuna getməklə sənəti bir yerə qoymaq olmaz. Sənət başqa şeydir. Yəni, bununla öyünməyin, deyirsiniz də? Sənət başqa şeydir. Otururuq burada, şahid mənə deyək ki, bir ağız bir şey oxu, qulaq asın. Oxuya bilməzsən, deyək ki, sən sənətkar deyirsən. Ona görə də sənəti bu şeylərlə müqayisə eləmək olmaz. Bu şeylər sənin sənətdə qazandığın şeylər ola bilər. Əziz tamaşaçılarımız, biz bugün əməkdar artist, bizim çox dəyərli sənətkarımız Cavanşir Məmmədovun ev görüntüsündə olduq. Qapınızı bizim üzümüzə açdınız. Bu qapı həmişə bu xalqın üzünə açıqdır. Siz də mənim nətəbiyyələr, bütün bu günləri mənim fəaliyyətimdə olan, mənim bu neçə illərdə sənətimdə olan bəzi detallarla, bəzi mənim xasiyyətimin görünməyən tərəflərini açdınız, qoydunuz ortaya. Ona görə də bilməyəm, mənə belə gəlir ki, yaxşı oldu. Məncə də bəyənilən bir proqram oldu. Tamaşaçılarımız mənə elə gəlir ki, yəni zövqlə bizi izləyə bildilər. Çox sağ olun, təşəkkür edəm rəhbərliyə də, sizin şirkətə də, sizlərə də, bir də qarşıdan gələn yeniniz mübarək olsun. Sizin də qarşıdan gələn yeniniz mübarək olsun. Biz gedirik, yəni tamaşaçılar yavaş-yavaş. Çox sağ olun, çox minnətdarım. Sağ olun. Mənə bircə kəlmə can söyləsəydin, o bircə kəlmənə min can verərdim. Ömrümü, günümü dərd eyləsəydin, ömrümü